Baş prokurorluğun əməkdaşları dərman mafiyası quran iki şirkəti ifşa edib. Məlum olub ki, Sanimed və Epidbiomed MMC uzun müddət ərzində mənşəyi məlum olmayan və dövlət qeydiyyatından keçirilməyən dərman preparatlarını ölkəyə gətirərək satışını təşkil ediblər. Bundan başqa dövlət və özəl müəssisələrdə çalışan 100-ə yaxın həkimlə razılaşaraq müalicə üçün müraciət etmiş çoxsaylı xəstələrə yalnız həmin dərmanların və zərurət olduğundan daha çox həcmdə təyin olunması üçün onlara mütəmadi olaraq müxtəlif məbləğlərdə pullar veriblər. Həmçinin idxal etdiyi dərmanların bu cür qanunsuz yolla küllü miqdarda satılmasına nail olublar. Axtarış nəticəsində 38 min manat dəyərində 37 adda 15385 qutu dərman aşkar edilib və dövriyyədən çıxarılıb. Adı çəkilən şirkətlərin rəhbərlərinə qarşı cinayət işi də açılıb. Fakt indi başqa bir məsələ Məsələni gündəmə gətirir. Allah şəfa versin. Amma bəzən şəfa tapmaya bilərsiniz. Ona görə də nə etmək lazımdır? Şəfa axtardığınız dərmanların mütləq keyfiyyətinə fikir verməlisiniz. Əvvəlcə onu deyim ki, qanunvericiliyə əsasən Azərbaycana gətirilən və Səhiyyə Nazirliyi tərəfindən qeydiyyatdan keçən bütün dərman vasitələrinin içliyi Azərbaycan dilinə tərcümə edilməlidir. Əgər aldığınız dərmanın içliyi Azərbaycan dilinə tərcümə edilməyibsə, həmin dərmanların keyfiyyətinə də heç kim zəmanət vermir. Bəs reallıq nə deyir? Paytaxtda bir neçə əczaçıxanaya baş çəkdik. Gün ərzində bax maraqlıdır. Sizin bu aptekdən ən çox hansı dərmanlar, yəni hansı xəstəlik əleyhinə olan dərmanlar istənilir, alınır? Ən çox hava ilə əlaqədar olaraq baş ağrı dərmanları bizdən daha çox alınır və mövsüm dəyişməsi ilə əlaqədar olaraq qrip üçün daha çox müraciətlər olunur. Sizdən gəlib dərman alan elə bir insan olurmu ki, sonradan qayıtsın desin ki, bu dərman mənə təsir eləmədi? Əlbəttə ki, olur. O, hər bir aptekdə olur, bəli olur. Bəs yaxşı, aça bilərsinizmi bu dərmanın içərisində? Baxaq görək, Azərbaycan Səhiyyə Nazirliyi onu təsdiqləyib, yoxsa yox? Bəli, baxın, gördüyünüz kimi, burada rus dilində də və belə fırladırıq, artıq Azərbaycan dilində bunun yəni qəbul qaydası, göstərişləri, əks göstərişləri, farmakodinamikası, hər bir şey artıq farmakoloji xüsusiyyətləri, hər bir şeyi, formulası, tərkibi, hər bir şeyi Azərbaycan dilində artıq yəni ki, məlumatlı tərcümə edilmişdir. Məsələn, gəlin bax, götürək, burada bir dərman var, bu dərmanı və açaq bunun içərisini. Və yoxlayaq görək, məsələn, bu dərman keçibmi Səhiyyə Nazirliyi tərəfindən? Hər halda keçəndə onun içərisində Azərbaycan dilində tərcüməsi olur. Yox, daha doğrusu Azərbaycan dilində və bir tərəfi Azərbaycan dilində, bir tərəfində isə rus dilində tərcüməsi var. Məsələn, baxaq, yoxlayaq. Bəli, bu Azərbaycan dilində tərcümə olunan hissədir. Operatorumuz götürsün yaxından. Və bundan başqa, ştrix koddan başqa və içərisində olan bu tərcümə edilmiş vərəqədən başqa digər bir yolu varmı ki, dərmanın orijinal olduğu, yəni dərmanın saxta olmadığı bilinsin? Dərmanların üstündə gördüyünüz kimi qalaqrama da var. Bu hər hansı bir bu qalaqramadan da onun orijinal olmağını bilmək olar. Bəs yaxşı, elə olurmu ki, gün ərzində bax, hər hansısa bir alıcı dərmanı alır, sonra 2 gündən sonra gətirir, deyir ki, təsir eləmədi mənə? Bilirsiniz, bəzi dərmanların milliqram söhbəti var da, qramları var. Ola bilər, məsələn, o təyinatda az dozadan istifadə olunub, hər hansı bir dərman ona təsir eləməyib. Yəni, ancaq elə ola bilər. Yoxsa gələn dərmanların, hal-hazırda aptekdə olan dərmanların yəni xəstəyə təsir göstərməməsi mümkün deyil. Əgər düzgün istifadə olunursa, düzgün riayət olunursa, hər halda təsir göstərir. Dərmanların əksəriyyəti hansı ölkədən gətirilmiş dərmanlardır? Dərmanların əksəriyyəti hər bir ölkə var. Almaniya var, Türkiyə var, Rusiya var, Rumuniya var. Daha çox hansı təşkil edir? Hansı ölkədən gətirilmiş dərmanlar? Çox Türkiyə. Dərmanların təsiri ilə bağlı əczaçılara ünvanladığım suallar isə əbəs yerə deyildi. Yayılan bir sıra video görüntülər dərman vasitələrinə etibarın azalmasına səbəb olub. Смотрите, я открываю, достаю, смотрите. Я это пила. Həqiqətən də dolu qablarda boş kapsullar satılır. Çünki həmin vasitənin içində
toz şəklində deyil, jelə şəklində ola bilən təsir edici maddə. Ola bilər jelə şəklində də yapışır kapsulun digər divarına. Ona görə hamı gözləyir ki, həmin kapsulasızlıqda toz şəklində olan bir maddə aşkar olunca, gözə görsəncə. Amma əslində elə deyil. Orada jelə şəklində olan maddə olur, o kapsulun divarına yapışır. Bax, sizə belə bir şikayət gəlirmi ki, məsələn, mən falan dərmanı aldım, o heç bir nəticə vermədi və siz dərhal müdaxilə edib yoxluyursunuzmu həmin dərmanların tərkibini yenidən? Əgər dərman bizdə dəfələrlə olub ki, vətəndaş müraciəti əsasında dərman vasitəsindən şikayət olub, həmin dərman vasitəsini yoxladıqda həmin təsir edici maddənin miqdarının normada olduğu aşkar edilmişdir. Ola bilər ki, individual fərdi yanaşılma olmalıdır. Hər xəstəlikdə individual olaraq dərman seçimində daha dəqiq olmaq lazımdır. Başqa bir məsələ Azərbaycana gətirilən və laboratoriyada yoxlanılan dərmanlarla bağlıdır. Azərbaycana gətirilən dərmanların keyfiyyəti necə yoxlanır? Azərbaycan Respublikasına daxil olan dərman vasitələri, yəni gündəlik idxal ərzində Respublikaya idxal olunarkən, digər orqanların və gömrük orqanlarının iştirakı ilə və həmçinin də bizim mütəxəssislərin iştirakı ilə həmin dərman vasitələrindən nümunələr götürülərək bizim mərkəzə təqdim olunur və bizim mərkəzimizdə, bizim mərkəzin laboratoriyasında analiz edilərək onların keyfiyyətinin uyğunluğu yoxlanılır. Gəlin götürək bu ilin ilk 3 ayını. Nə qədər keyfiyyətsiz dərman aşkarlayıb sizin laboratoriya? Bu ilin 3 ayını nəzərə alsaq, 2-3 adda belə mövcud idi dərman, yəni keyfiyyətində müəyyən şübhə doğuran məqamlar var idi. Həmin preparatlar aşkar edilərək saxlanılmışdı. Azərbaycana hansı ölkələrdən dərmanlar gətirilir? Yəni ilk 5-lik desək. İlk olaraq biz Azərbaycan Respublikasına ən çox Avropa ölkələrindən dərman vasitələri daxil olur. Ən çox 50%-ə yaxın, 50%-dən yuxarı Avropa istehsalı olan dərman vasitələri idxal olunur. Sonra Rusiya var, digər ölkələr də mövcuddur ki, onlardan da Azərbaycan Respublikasında dərman vasitələri daxil olur. Və sonda maraqlı bir statistika. Dünya əhalisinin dərmanlara xərclədiyi pul. Əgər 2010-cu ildə dünya üzrə dərmanlara 887 milyard dollar pul xərclənirdisə, 2022-ci ilə qədər əczaçılıq bazarında xərclənən pul 1,4 trilyon dollardan çox olacaq. Hazırda dünya üzrə ən böyük regional supermarket Şimali Amerikadır.